Mən müasir insanam və qadağaların əleyhinəyəm. Axı gülmək qadağası bizi nə qədər ciddi etsə də, nə vaxtsa mütləq ağladacaq. Xeyrxahlıq qadağası bizi nə qədər soyuqqanlı etsə belə, sonunda ruhumuzu, mənəviyyatımızı məhv edərək bizi ölmə sürükləyəcək. Bəzi qadağalar bizi insan cildindən çıxardıb, yırtıcı xislətimizi olacaq. Bəziləri isə bəşəriyyətin təkamül prosesini geriyə döndürəcək. Amma bir qadağa var ki, olmaması təhlükəli, olması isə faydalıdır. Baxmaq qadağası. Baxmaq qadağandır. Tezliklə kanal istə.